Bol məhsul əkin sahələri, tarlalar, bağlar, bağçaların suvarılması dedikdə müasir suvarma sistemləri Aspipe. Aspipe dedikdə Aspipe şirkəti Azərbaycanda suvarma sistemləri bazarının liderlərindən biridir. Suvarma materialları topdan satışı ilə məşğul olan Aspipe şirkəti 2006-cı ildən fəaliyyət göstərməkdədir. Aspipe şirkətinin sahibkarları təklif etdiyi suvarma sistemləri dünyanın ən qabaqcıl istehsalçılarının ən etibarlı müasir keyfiyyətli avadanlıqlarıdır. Aspipe illər ərzində təqdim etdiyi malların çeşid sayının çoxluğu və qiymətlərinin münasibliyi ilə sektorda nüfuzunu hər gün daha da artırmaqdadır. Kənd təsərrüfatını, əkinçiliyi, müasir suvarma sistemlərsiz təsəvvür etmək mümkün deyil. Aspipe şirkəti Azərbaycan kənd təsərrüfatında öz yeri və öz sözü olan etibarlı tərəfdaşdır. Alıcılara təklif edilən məhsullar arasında suvarma sistemləri, bütün növ plastik boru və fittinglər, bir sözlə, taxılçılıq, pambıqçılıq, tütünçülük, üzümçülük, meyvəçilik, tərəvəzçilik və s. əkinçilik. Bağçılıq sahələrində istifadə edilən bütün tip suvarılma avadanlıqlar yer alır. Şirkət tərəfindən təqdim olunan bütün mallar tam keyfiyyət standartlarına cavab verir. Aspipe, yüksək məhsuldarlığı aparan uğurlu yolun başlanğıcı. Aspipe, 012 515 4444 055 455 9106 Ünvan, Bakı şəhəri Binəqədi şosesi 199-Y